ABŞ Prezidenti Donald Trump Rusiyanın ölkəsiyle nüvvə silahlarına dair pakt bağlamaq istəyinə əminliyini ifadə edib. Telegraf.com haber verir ki, Amerika lideri Rusiya ile yeni müqavilənin imzalanması istiqamətində işin getdiyini açıqlayıb. Biz indi Rusiya ile nüvvə silahlarına dair bir pakt üzerinde işleyirik ve onlar da bunu istəyirlər, həqiqətən istəyirlər. Düşünmürəm ki, gözləyəcəklər. İndi bu en büyük global problemdir ve hazırda Rusiya ile işleyirik, Trump vurğulayıb. Rusiya ve ABŞ arasında Xarici İşlər Nazirinin muavini Sergey Lyapkov ve Amerikanın xüsusi nümayəndəsi Marshall Billingsley arasında strateji sabitlik mövzusunda növbəti məsləhətləşmələrin 16-18 avqust tarixlərində Viyana'da keçirilməsi planlaşdırılır.